Günəbaxan əkininin əsas hissəsi Gəncə Qazax İqtisadi rayonunun payına düşür. Samax rayon ərazisində Günəbaxan bitkisi bu il 2717 hektar sahədə əkilib. Fermerlər deyir ki, bu il nə məhsuldarlıq, nə də qiymətlər ürək açandı. Fermerlərin problemləri haqda daha ətraflı növbəti sujetimizdə. Samuxun kəndlərində əkilən günəbaxan bitkisinin yığımı artıq başa çatıb. Qarabağlılar kəndində məhsul dənələnib və satış üçün hazırdır. Lakin bugün fermerlər əziyyətlə əkib becərdikləri günəbaxan tumunu normal qiymətə sata bilmirlər. Kiloqramı 50-70 qəpik arası olan məhsul maya dəyərini ödəmir. Çünki 1 hektar günəbaxanın əkilib ərsəyə gəlməsi üçün təxminən 1000-1200 manat civarında xərc tələb olunur. Maya dəyərini çıxartmır indi bu sermişka. Əziyyətimiz yəni hədər gedir. Kilosunu 50 qəpik alan yoxdur. Amma harcısı da hektara 1000 manatdan yuxarı xərc çəkilir. Şumudur, dırmığıdır, suyudur. Hamısına pul gedir. Yığmışıq bizdə də navesin altında da alan yoxdur. Adi bazara getsəm bir kiloqram tumu neçə almaq olar? 3 manat, 4 manat, 5 manatdır. Bazarda satış 3 manatdan aşağı dönür. Bu il məhsuldarlıq da fermerləri qani etmir. Səbəb kimi hava şəraitinin qeyri-sabit keçməsi göstərilir. Fara şəkdənlər yağışlar imkan vermədi, mayalanmadı semişka. İllərim 23 hektar əkmişdim. Ondan da ki, tonnaj vermədi. Hektara 1 tonla verirdi. Belə bir maada versək ancaq mayasını çıxarlar. İndəkin istəyən bir maada alan yoxdur. Fermerlər deyir ki, məhsulun ambarlarda və ya kəndlinin öz həyətində saxlanması da itki ilə nəticələnir. Səbəbsə, bura yığılan məhsula çox vaxt gəmiricilərin və quşların ziyan verməsidir. Samux rayonu Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə, bu il Samuxda 2717 hektar sahədə günəbaxan bitkisi əkilib, bundan 2286,7 hektar biçilib və 49.228 ton məhsul əldə edilib. Məhsulun qiymətinin aşağı olmasına gəlincə isə qurumdan bildirdilər ki, qiymətləri bazarın özü tənzimləyir. Mədinə Niknəcat, Səadət Ayazqızı, Rüfət Bayramov, Şəlalə Ağaşirinova, ATV Xəbər, Samux.